Şamaxı son bir ildə 260-dan çox insanı it tutub, sahibsiz itlərin çoxalması bu cür xoşagəlməz hadisələrin artmasına səbəb olur. Şəhərin mərkəzi küçələrində sahibsiz itlər gündən-günə artmaqdadır. Əsasən, səhər saatlarında sürü şəklində gəzən itlər məktəbə gedən uşaqlar üçün real təhlükə hesab olunur. Onlara toxunulmadan, kütləvi şəkildə toplanaraq sığınacaq evinə verilməsi isə gələcəkdə baş verəcək hadisələrin qarşısını almasına böyük kömək olacaq. Şəhərin bir çox küçəsində sahibsiz itlər görmək mümkündür. Sürü halında gəzən itlər hər tərəfə qorxu saçır. Adətən ac itlər zibil qutusunu özlərinə məskən seçir. Yem tapmadıqda isə insanlara hücum edir. Yanından keçəndə cumurlar, tuturlar. Bu da xəstəlik əmələ gətirir, quduzluq əmələ gətirə bilər. Bu da insan üçün riskdir. Yer sığınacaqları eləsinlər. Yenəsə onun qarşısını almaq üçün müəyyən bir tədbir görsələr, daha yaxşı olar. Bəzən insanlar küçədə rahat hərəkət etməyə belə qorxurlar. Məktəblilər isə dəfələrlə itlərin hücumuna məruz qaldığını bildirirlər. Sabah-sabah dərsə zada getmək olmur. Adam da qorxur. Adam üstə gəlir, ona görə dərsə getmək olmur. İtlər adama hücum eləyir. Məktəbə gələndə, musiqi məktəbinə. Şəxsən orada yekə bir çoban iti var idi, cumdu üstümə tuturdu. Adamı tuturdu, qaçmasaydı tuturdu. Ötən il it tutma hadisəsi nəticəsində xəstəxanaya müraciət edənlərin sayı artıb. Şamax rayon mərkəzi xəstəxanasından verilən məlumata görə, onlardan üçü ağır xəsarətlə cərrahiyyə şöbəsinə müraciət edib. 2018-ci ildə Şamax rayon mərkəzi xəstəxanasına 262 nəfər it tutma xəsarəti ilə deməli, vətəndaşlar daxil olub. Bu vətəndaşların bəzisi yarası biraz ağır olduğuna görə ilkin cərrahi işlənmədən sonra 1-2 gün stasionarda saxlanılır, sonra isə ambulator müalicə yazılır. Bu cür xoşagəlməz hadisələrin yaşanmaması üçün başlıca olaraq sahibsiz itlərə xüsusi sığınacaqların tikilməsi vacibdir. Bu zaman sığınacağa yerləşdirilən itlər həm vaxtı-vaxtına qidalanmış olur, həm də baytar nəzarətində saxlanılır. Rəşad Aydın, Hüseyin Qasımov, Baku TV, Şamaxı.